Əziz izləyicilərimiz, hər birini salamlayırıq. İnşallah Allahın izniyle 10-11 tarixində Türkiyədən bizim Brolerov 3800 cüzələrimiz gələcək, satış olacaqdır. Bir günlük cüzə qiymət 85 qəpik. Rayonların bəzilərinə çatdırılmamız olacaq, yazırıq. Zəhmət olmasa diqqətlə baxarsınız əziz müştərilərimiz. Kürdəmir, Gəncə, Qazax, Tovuz bölgəsində maşınımız gələcək. Saatlı, Səbirabad, İmişli, Beyləqan, Bərdə zonasında maşınlarımız gələcək. İnşallah Salyan, Bülasvar, Masallı, Lənkəran bölgəsində maşınımız gələcək. Əziz müştərilərimiz, istənilən zəkazınızı verə bilərsiniz. Gəlib çıxıb əsas yoldan götürə bilərsiniz. Allahın izni ilə.